Turistlerimiz de gelmiş Əsgəran qalasına 18-ci əsr Ağdəmizə ziyaret eləməyə. Qalan digər bir hissəsinə baxın, o tərəfdə yerləşir. Çox gözəl bir tarixi abidədir. Bir də yaxından kəşf eləyək. Demək, qalanın hündürlüyü təxmini qala divarları 9 metr, eni isə 2 metr olur. Görürüz bu 2 metr. Bir de yaxından kəşf eləyək. Qalan içine gireyim.